Paytaxtın Binəqədi və Sabunçu rayonunda yerləşən su ovdanları antisanitar vəziyyətdədir. Əsrlərlə yaşı olan ovdanlar niyə hələ də aidiyyatı qurumların diqqətini çəkməyib? Əməkdaşımız Məhəmməd Hacızadə bu suala cavab axtarıb. Tarixən ovdanlardan həm içməli su saxlancı, həm də təbii soyuducu kimi istifadə olunub. Mənbə yeraltı torpaq və yağış sulardı. İstənilən ərzaq ən isti havada belə burada öz keyfiyyətini qoruyub saxlaya bilər. Əsrlər əvvəl suya ehtiyatı baxımından mühüm əhəmiyyət daşısa da, dövrümüzdə ovdanlardan o qədər də istifadə olunmur. Üstəlik, bu tarixi abidələrə biganə yanaşırıq. Binəqədi rayonu Xocahəsən qəsəbəsində yerləşən, əsrlərlə yaşı olan su ovdanı baxımsız və natəmiz vəziyyətdədir. Hazırda isə ovdan nə istifadəyə yararıldı, nə də ki tarixi bir abidə kimi qorunur. Xocahəsəndə vaxtı ikən 5 ovdan olub. 5 ovdan olmağına baxmayaraq, baxımsızlıq üzündən hal-hazırda 2 ovdanımız var. Onların da vəziyyəti qənaətə baxış deyil. Biz lazımi orqanlara müraciət etmişik dəfələrlə ki, vəziyyət bu cürdür. Amma hələ bir tədbir görülməyib. Ağyar Məmmədov deyir ki, hazırda tikili Mədəniyyət Nazirliyinin balansındadır. Baxımsızlığa məruz qalan su ovdanından biri də 19-cu əsrdə inşa edilən Sabunçu rayon Maşdağa qəsəbəsindəki Əmir Aslan ovdanıdır. Tikilinin əsas hissəsi isə torpaq altında qalıb. Maşdağa bələdiyyəsindən öyrəndi ki, Əmir Aslan ovdanının yerləşdiyi ərazi sahibkara məxsusdur. Bu halda qurum əraziyə müdaxilə etmə hüququna malik deyil. Ərazinin nəzarətsiz qalmasının yaratdığı mənzərə isə budur. Üfunət qoxusu və antisanitar vəziyyət. Bəs bu vəziyyət nə vaxta qədər davam edəcək? Sualımıza mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətindən cavab verildi. Xocasən və Maşdağ qəsəbələrində yerləşən ovdanların qorunmasına dövlət xidməti tərəfindən nəzarət olunur. Maşdağ qəsəbəsində yerləşən ovdan artıq investisiya siyasətinə daxil edilib. Xocasən qəsəbəsində yerləşən ovdanların isə investisiya siyasətinə daxil edilməsi üçün təkliflər hazırlanır. Araşdırmalar göstərir ki, qlobal istiləşmə planeti ciddi su qıtlığı ilə üz-üzə qoya bilər. Son 30 ildə ölkəmizin su resursları 15% azalıb. Mütəxəssislərin fikrincə problemin aradan qaldırılmasında su ovdanları köməyimizə gələ bilər. Bunun üçün tarixin yadigarı olan bu abidələri qorumalıyıq. Məhəmməd Hacızadə, Allahverdi Allahverdiyev, Ceyhun Tarverdiyev, ATV Xəbər.